Necə edək? Avropa ilə mi Azərbaycanı müqayisə edək? Avropa ilə müqayisə edəcəyik? ABŞ-la, Yaponiya ilə müqayisə edəcəyik? Və haqlı olaraq deyəcəklər ki, necə Azərbaycanı yeni müstəqilliyini əldə etmiş, böyük iqtisadi keçmişi olmayan bir ölkəni siz qabaqcıl ölkələrlə müqayisə edirsiniz. Ona görə biz müqayisə edirik Azərbaycanı Cənubu Qafqazdakı bizim kasıb və balaca qonşularla. Baxın, Gürcüstan və Ermənistan. Əhalisi bizdən 3-3,5 dəfə az hər ikisinin. Bizim ərazimiz də onların hər ikisindən dəfələrlə artıq. Əhalimizin zəhmətsevərliyi, əməksevərliyi şübhə doğura bilməz. El arasında deyildiyi kimi Azərbaycanlılar daşdan da pul çıxarırlar. Və bunu gedib Rusiyada, Ukraynada, ən müxtəlif ölkələrdə, Qazaxıstan çöllərində sübut eləyiblər Azərbaycanlılar. Azərbaycanlılar pul qazana bilirlər. Amma necə olur ki, 10 milyonluq əhali ilə Azərbaycan bu qədər təbii sərvətlərlə neftin, qazın, pulları başımızdan sel kimi axır. Dövlətin başından, bizim yox. Bu vəziyyətdə biz əksər makroiqtisadi göstəricilərə görə, əksər sosial iqtisadi göstəricilərə görə Ermənistandan da, Gürcüstandan da geri qalırıq. Və mən bu sualı ünvanlayıram İlham Əliyevə. Nəyə görə? Və sən təbliğat aparırdın ki, biz regionun lider dövlətiyik. Və doğrudan da lider dövləti olmalıyıq. Biz olmayanda kim olmalıdır ki? Dediyim kimi, əhalimiz 3 dəfə hər bir qonşumuzdan artıq, ərazimiz dəfələrlə artıq, təbii sərvətlərimiz də başdan aşır. Bizdə olan sərvətlərin heç 3-də 1-i qədər nə Gürcüstanın, nə Ermənistanın təbii sərvəti yoxdur. Demək olar ki, bizimlə müqayisədə ümumiyyətlə təbii sərvətləri yoxdur. Bəs nəyə görə? Necə olur ki? Baxın, indi bu ilin, 2023-cü ilin yanvar-aprel aylarının göstəriciləri çap olunub artıq, rəsmi göstəricilər. Azərbaycanda ümumi daxili məhsul bu regionun lider dövlətində nə qədər artıb? 0,1%. Gürcüstanda nə qədər artıb? 7,2%. Ermənistanda nə qədər artıb? 12,2%. İşitdiniz mi? Bax, yanvar ayından ay bay bu tendensiya davam edir. Və mən 4 aylıq nəticəndir. Nəyə görə? Nəyə görə? Bax, o boş, təbii sərvəti olmayan ərazidə həmin o demək olar ki, yarım plakada vəziyyətində olan Ermənistanda 12,2% ümumi daxili məhsul artsın, Azərbaycan yerində saysın. 0,1% nədir? O artım deyil ki. Yer gəlmişsən, beynəlxalq reyting agentlikləri artıq proqnoz verirlər ki, ilin axırına qədər elə belə də olacaq. Başqa bir göstəriciyə baxaq. İnflyasiya. Bu hökumətin o kadrları, yaltaq kadrları, bir çoxu savadlıdır, qərb ölkələrində oxuyurlar. Amma görün, onları elə şəkildə rejimə bağlayıblar ki, çıxıb indi utanmadan xalqa sırıyırlar ki, yox, Azərbaycandakı inflyasiya beynəlxalq aləmin nəticəsidir. Beynəlxalq aləmdə, dünya bazarındakı güya inflyasiyanın nəticəsidir. Bu adamlar necə başa düşmürsünüz ki, yaxşı, bu xalqın hamısı bilməsi, daxı bilənlər var, bilməyənlərə də başa salır ki, artıq ərzaq məhsullarında çox ciddi şəkildə qiymət düşüşü yaşanır. Neçə müddətdir? Bütövlükdə o, belə deyək, pandemiyadan sonra və Rusiya-Ukrayna savaşının ilk mərhələsində yaranmış o qiymət artımından sonra 20% düşüb ərzaqın qiyməti aşağıya. Necə olur ki, Azərbaycanda qiymətlər bu qədər bahalaşır? Və indi baxaq rəqəmlərə. Gürcüstanda inflyasiya nə qədərdir? 4,7%. Ermənistanda nə qədərdir? 6,2%. Azərbaycanda nə qədərdir? Hökumət deyir ki, 13,5%. Siz, əziz həmvətənlər, inanırsınız ki, ölkədə cəmi inflyasiya bir ildə 13,5% olub. Müstəqil iqtisadçılar deyirlər ki, 30-40, bəlkə də 40%-in üzərindədir bir illik inflyasiya. Mən bilirəm, bu çıxışlardan sonra şərhə yazırlar, bəzi adamlar iddia edir ki, bəlkə də 2 qatdır. Amma biz müstəqil iqtisadçıların mövqeyinə istinad edək. 30-40 arası ya da 40%-in üzərində bir inflyasiyadan söhbət gedir. Lap olsun 13,5%. Nəyə görə? Gürcüstanda 4,7%, Ermənistanda 6,2%, Azərbaycanda 13,5%. Nəyə görə? Demirsiniz, bəs dünya bazarından asıldı. Mən sizi əmin edirəm ki, hələ Ermənistan Gürcüstandakı o 4-6%-lik inflyasiyada daha çox enerji resurslarının hesabına yaranır. Çünki enerji qiymətləri əsas qalxıb, onların da hamısı xaricdən alırlar həmin o enerjini. Yaxşı, biz enerjini xaricdən almırıq.
Qazı da, nefti də, elektrik enerjisi də, hamısı bizim daxili yerli istehsaldır. Ərzaq qiymətləri daha da düşüb. Nəyə görə bəs Azərbaycanda inflyasiya bu qədər artıq olmalı? Yaxud başqa bir göstəriciyə baxaq. Turizm. Gürcüstan, Ermənistan milyardlar xərcləyib. Paytaxt sakinlərini əsir yesir qoyub. Formula 1 yarışları keçirməyiblər ki, biz dünyadan turist cəlb eləyəcəyik. Onu biz eləmişik. Azərbaycan hakimiyyəti 2016-cı ildən hər yay Azərbaycanlılara bu zülm eləyir. 1 milyard manatdan artıq dəqiq rəqəm tapmaq mümkün deyil, gizlədirlər. Amma 1 milyard manatın üzərindədir bu rəqəm. Pul xərclənib indiyə qədər dövlət hesabından ki, biz Azərbaycana turist gətirəcəyik. Turizmi inkişaf elətdirik. Bu bizim turizmə qoyduğumuz investisiyadır. Nə qədər infrastruktur layihələrinə pullar qoyulub. Aeroportlara, hər yerdə, Qəbələdən Lənkərana qədər, indi daha Füzuli, Zəncidan, hər yer aeroportlarla dolu. Başqa infrastruktur layihələrinə 10 milyardlarla pul tökülüb. Biz turizmi inkişaf elətdirik. Ölkə başdan ayağa otellər şəbəkəsi. İndi mən baxıram 4 aylıq nəticələrə. Azərbaycana gəlib 520 min turist. Ermənistana, həmin bax o yarım blokada vəziyyətində olan İlham Əliyevin dediyi acından ölən Ermənistana 630 min. Bax balaca Ermənistana. Nə var Ermənistanda? 630 min onlara gəlib, 520 min bizə gəlib. Gürcüstana isə, orada 4 aylıq nəticəni mən tapa bilmədim, 3 ayın nəticəsinə görə 1,2 milyon. Yəni təkcə 3 ayda, bizim 4 ayda gələnin 240%-i qədər. Təsəvvür edirsiniz, necə olur bu? Bax, mənim verdiyim suallar da İlham Əliyevə budur. Necə olur ki, Azərbaycanı 10 il dediyinizə görə ümummilli lider idarə edib, 20 il onun layiqli davamçısı idarə edib, Ermənistanı, Gürcüstanı idarə edənlər bir-birini əvəz ediblər, heç Gürcüstanda başnazirlər elə sürətlə dəyişirlər ki, Gürcü xalqının xəbəri dolmur. Heç biri nə ümummilli lider deyil, nə onun layiqli davamçısı deyil, nə hər şeyi nə vaxt necə eləməyi bilən adam deyirlər, bu iddiada olan adam deyirlər, adi adamlardır. Gəlirlər, xalqlarına xidmət edirlər, bir müddətdən sonra dəyişirlər. Bəs necə oldu? Siz necə belə böyük bir siyasətçisiniz ki, bu boyda resurslarla, bu qədər böyük ölkəni, başından Allahın tökdüyü bu qədər sərvətlərlə, neft dolları, qaz dolları, 200 milyard neftdən qazdan gələn gəlir, həmin onun hesabına, onun işığına Azərbaycana gəlmiş 300 milyarda qədər xarici investisiya və nəticə itibarilə bu. Deməli, nə bizim ölkəmizdə turizm var, nə kiçik biznes var, nə orta biznes var. Başqa göstəricilərdə də vəziyyət belədir. Bütün başqa sosial göstəricilərdə də, orta aylıq əmək haqqı ilə bağlı da bu təhlili apara bilərik, pensiya yaşı ilə bağlı da bu təhlili apara bilərik, uşaq pulu ilə bağlı da apara bilərik bu təhlili. Əksər göstəricilərdə Azərbaycan uduzacaq bu təhlildə, bu müqayisədə. Nəyə görə? Mən bircəciyini mütləq yenə deməliyəm, heç olmasa. Mən istəmirəm ki, bütün müsahibəni buna həsr edim. Yer gəlmişəm, maraqlı mövzudur, əslində bu barədə çox danışılmalıdır. Amma bir müqayisəni də demək istəyirəm. Yaxşı, bizim bu cür qəhrəman əsgərimiz var. Bunu ki, hamı qəbul edir. Azərbaycan ordusunun hərbçiləri başımızı dik elədilər. Bizim qürurumuzu qaytardılar, millətimizin qürurunu qaytardılar. Hamımız özümüzü onlara borclu bilirik. O cümlədən şəhidlər öz canları ilə, qanları ilə, gənc ömürlərini millət üçün, vətən üçün, torpaq üçün qurban verdilər. Bunu necə olur ki, Azərbaycan ordusu şir kimi döyüşüb. Bir nəfər fərarlı yetməyib, gedib torpaq qazanıb. Ölkəmizi, xalqımızı qalib edib. Ermənistanda ordunun 6-da biri, 60 minli orduda 10 min fərarlı edib. Və savaşın hərbi hissəsində faktiki uduzublar. Özləri də yarım blokadada nə neft pulları var, nə qaz pulları var. Ümumiyyətlə, İlham Əliyevi deyilir ki, acından ölürlər. Amma orada o itirilmiş hərbçisinə 24 min dollar ekvivalentində milli pul verir. Sən burada Azərbaycanın o qəhrəman sinəsini qabağa verib, canı bahasına, bizə torpaq qazandırmış şəhidimizə 6,5 min dollar ekvivalentində pul verirsən. 11 min manat. Necə olur bu? Və hansı haqla bunu eləyirsən? Ona görə də, əziz həmvətənlər, mən bu sadə müqayisələrlə iki məsələyə sizin diqqətinizi çəkmək istəyirəm. Biri ondan ibarətdir ki, əmin olun, regionun da, ümumiyyətlə dünyanın da ən bacarıqsız hökumətlərdən biridir İlham Əliyev hökuməti.
Yəni bu qədər sərvətin içində insanları bu qədər pis idarə eləmək özü dırnaqarası istedad tələb edir. Necə eləyəsən ki, bu qədər sərvəti olan millət bu qədər ağır vəziyyətdə yaşasın. Yəni bu hökumətin özünə heç bir tərif gedizdirməyə haqqı yoxdur. Bunu demək istəyirəm. Sizin yanınızda bu hökumətə yaltaqlıq edənlər, bu hökuməti tərif edənlər, şəxsən İlham Əliyevi şişirdib dağın başına qaldıranların yapışın yaxasından salın aşağı. Deyin ki, hanı o idarə etmə, hanı o idarə etmə qabiliyyəti ki, bizi bu qədər resursla Ermənistandan və Gürcüstandan da pis idarə edirlər. Ona görə onların heç bir tərif eşitməyə haqları yoxdur. Bunu demək istəyirəm. Azərbaycan hakimiyyətinin heç bir idarə etmə qabiliyyəti yoxdur. İkincisi, bu vəziyyətin yaranmağının səbəbkarı bizim özümüzük. Çox təəssüf ki, bizim qonşu xalqların, qonşu olmayan xalqlarında dözmədiklərinə biz dözürük. Bax, bir anlıq düşünün, bizim dözdüklərimizə çox nadir xalqlar dözər bu dünyada. Amma biz dözürük. Bizi deməli boynumuza qoyurlar ki, dözümlü xalqıq, biz hər şey gözə alırıq. Başımız salamat olsun deyə hər şeydən vaz keçirik. Sərvətlərimiz talan olunur, hamısına dözürük. Və görün indi, həmin bax bu dırnaqarası dözümlü olmağımızdan necə su istifadə edib İlham Əliyev hökuməti. Siz təsəvvür edin, mən bircə fakta sizin diqqətinizi cəlb edeyim. Rusiya və Ukrayna arasında savaş gedir. Nə deməkdir bu? Hər iki tərəfdən azərbaycanlılar da ölür təəssüf ki. Baxın, bu savaş bizim savaş deyil. Amma Əliyevlərin yaratmaz idarə etməsi səbəbindən çörək qazanmaq məqsədi ilə ölkəni tərk etmiş milyonlarla insanın bir qismi Rusiyada yaşayır, bir hissəsi də Ukraynada yaşayır. Ukraynada yaşayanlar Ukrayna ordusunda vuruşur, Rusiyada yaşayanları da xoşla, zorla aparıb Rusiya ordusunda vuruşdururlar və nəticədə bu azərbaycanlılar, qardaşlar iki müxtəlif dövlət üçün vuruşurlar, ölürlər, həyatlarını itirirlər. Bundan sonra da bu təhlükə onları gözləyir. Amma Azərbaycana qayıtmırlar. Siz təsəvvür edirsiniz, ölkədə hökumət Azərbaycan xalqına hansı dözülməz vəziyyəti yaradıb ki, deməli o insanlar, xüsusilə də Rusiyada milyonlarla azərbaycanlı yaşayır da, biz də çağırış edirik ki, gəlin, qayıdın Azərbaycana. Amma gələ bilmirlər Azərbaycana, gəlmək istəmirlər. Onlar hətta o ölüm riski altında, baxmayaraq ki, Rusiyanın özünün də iqtisadiyyatı dağılıb, demək olar ki, onlara qarşı beynəlxalq sanksiyalar çox ciddi təsir göstərir. Alıcılıq qabiliyyəti də düşüb aşağı, rublun gücü də düşüb aşağı. Ümumiyyətlə, Rusiyada iqtisadi vəziyyət çox pisləşib və həm də həyat üçün təhlükə var, övladları üçün təhlükə var. Yaşından asılı olaraq ya özləri üçün, ya övladları üçün təhlükə var. Amma buna baxmayaraq, görün Azərbaycanda Əliyevlər necə dözülməz vəziyyət yaradıb ki, həmin o milyonlarla azərbaycanlı Azərbaycana qayıtmırlar. O ölüm riskini, o Rusiyadakı iqtisadi embargoları da gözə alırlar. Amma yenə düşünürlər ki, hələ bu savaş və beynəlxalq embargolar şəraitində də Rusiyadakı həyatı, orada pul qazanmaq imkanlarını Azərbaycandan üstün sayırlar. Görün, Azərbaycanı az gözlər hakimiyyəti hansı bir vəziyyətə gətirib çıxardı. Ona görə də mən vaxtaşırı belə müqayisələrlə sizin diqqətinizi ona çəkmək istəyirəm ki, bugün xalqımızın yaşadığı bu yoxsulluq, bu işsizlik, bu ağır sosial sarsıntılar alın yazımız filan deyil. Azərbaycanın pis idarə olunmağının, zərərli idarə olunmağının nəticəsidir. Monopoliyaların nəticəsidir. Ona görə də siz bunları bilin, nəzərə alın, ilk fürsətdəcə təşkilatlanın və Azərbaycanda xalq hakimiyyətinin bərqərar olması üçün siz də qollarınızı sıyırın.